Orijinal iki otaqdan ibarət, super təmir olunmuş mənzilimiz satılır. 70 kvadratlı ümumi sahəsi orijinal iki otaqdan ibarətdir. 11 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Binanın yanında məktəb, bağça və böyük marketlər var. İlk öncə keçək qonaq otağına. Gözəl işıqlı təmir olunub şəxsi istifadə üçün. Burada yerləşir mənzilimizin qonaq otağı. Qonaq otağından və digər yataq otağından balkona çıxışdır. Qonaq otağı ilə tanış olduq. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmaq. Burada yerləşir mənzilimizin mətbəxi. Mətbəxdə kifayət qədər genişdir. Ümumi sahəsi qeyd etdiyim kimi 70 kvadratdır. Kupçalıdır. Qiymət 76.500 manatdır. 76.500 manatdır. Burada samuzel. Onu da qeyd edim ki, hamam tualet ayrı-ayrılıqda yerləşir. Burada hamam otağıdır. Və digər ikinci yataq otağı. Çox yaxşı qiymətə təşrif olunur. Xırdalan şəhərində 10 saylı orta məktəbin və bağçanın yanında yerləşir. Əlaqə saxlayın. Gəlin baxın, Dost Mərkəzinin də arxa istiqamətində. Sağ olun.